اجتنبوا الكبائر ما تنهون عنه نكفر عنكم سيئاتكم. Allah Teala buyurur ki, əgər siz özünüzü böyük günahlardan qorusanız, sizin kiçik günahlarınızı bağışlayarıq. Mücərrəd insanın böyük günahlardan çəkinməsi onun kiçik günahlarına bağışlamağa səbəblərdən biridir. Eyni zamanda hətta insan kiçik günahlarda da israrlı olmamalıdır. Çünki kiçik günahlarda israrlı olmaq özü bir böyük günahdır. Yəni, məsələ buna misallardan siqaret çəkmək. Siqaret çəkmək yəni, haram olan bir əməldir. Amma insan bunun üzərində israrlı olursa, bu insanı böyük günahlara aparır. Allahın haram işlədiyi, haram etdiyi əməli bəzi insanlar məşruhlaşdırır, sonra isə halallaşdırırlar. Allah Rasulü sallallahu aleyhi və səlləm bizə hədislərində, həmçin Allah Azəbə Cəllə ondan öncə Quran-ı Kərimdə ümumi ayələrlə bu kimi əməllərin haram olduğunu bəyan edib. Allah Teala Rasulullah sallallahu aleyhi və səlləmin vəsfi haqqında buyurur ki, وَيُحِلُّ لَهُمُ الطَّيِّبَاتِ وَيُحَرِّمُ عَلَيْهِمُ الْخَبَائِثِ Allah Rasulü onlara təmiz, pak şeyləri halal edər və pis şeyləri haram edər. Və siqaretin də pis olduğunu hər kəs qəbul edir. Deməli, hökm nədir? Haramdır. Və Rasulullah Allah Azəbə Cəllə başqa bir ayda buyurur ki, İsraf etməyin, israf edənlər şeytanın qardaşlarıdır. Və siqaretin də israf olduğunu hər bir kəs qəbul edir. Və kimsə aramızdan şeytana qardaş olmaq istəməz. Başqa bir ayədə Allah Təala buyurur ki, öz əlinizlə özünüzü təhlükəyə atmayın. Və siqaretin də insan həyatı üçün nə qədər təhlükəli olduğunu hər birimiz bilirik. Və Rasulullah sallallahu aleyhi və səlləm bir hədisində buyurur ki, Allah Rasulu sərxoş edən və bədəni süsləşdirən hər bir şeyi qadağan etdi. Və siqareti də tərkibində olan nikotin və digər kimyəvi maddələr bir neçə dənə istifadə etdikdə insanda süsləşdirmə yaradır. Bunu da hər kəs bilir. Bu da onun haram olmasına aid olan dəlillərdən biridir.